Dünən Ermənistanın törətdiyi təxribat nəticəsində Laçın rayonunda şəhid olan vətən müharibəsi iştirakçısı Gizir Vidadezalovla vida mərasimi keçirilib. Şəhidin nəşi əvvəlcə Abşeron rayonunun Saray qəsəbəsində yaşadığı evinə gətirilib. Mərasimdə Müdafiə Nazirliyinin rəsmiləri, rayon icra hakimiyyətinin rəhbərliyi, şəhid ailələri, qazilər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Dünən saat 1-də danışmışam, gün orta. Elə soruşdum ki, bala nə tərdi vəziyyət oralarda. Bir saatdan sonra zəng elədim, telefonlara cavab vermədim. Könüllü olaraq getdi xüsusi təyinatlara. Özü ha, heç mənim xəbərim olmadı, inanın. Bir də o vaxt bildim ki, ücə bu işdən çıxıb gedib xüsusi təyinatlarda. Daha sonra şəhidin nəşi Saray Şəhidlər Xiyabanına gətirilib, havaya yaylama ateşi açılıb və o dəfn edilib. Dediyini də elədi, gücü çatan qədər vuruşdu, döyüşdü, yenə də şəhid olaraq hamımızın başını uzu elədi. Ümumi bizə yenə də deyirəm, bütün şəhidlərə rəhmət diliyirəm. Dünən Laçında şəhid olmuş Elşad Əsənov Ağstafada dəfn edilib. Onun nəşi doğulduğu Xətai kəndinə, yaşadığı evə gətirilib. Vida mərasimində izdiham yaşanıb. Uzun müddətdə hərbidə xidmət eləməyi seçibdə. Həmin vaxtında 2017-ci ildən bugünkü günə kimi hərbidə xidmət edibdə. Axırıncı döyüş yerində indiki Laçın olubdur. Vətən müharibəsində zəhmət qalmışdır. Vətən müharibəsində də iştirak edirdi. Vətən müharibəsində bizimlə birlikdə Daşkəsən istiqamətindən döyüşləri başladı. Şuşa şəhərinə qədər döyüşdü. Yüksək göstəriciləri vardı, yüksək döyüş qabiliyyəti var idi. Bir çox hərbiçi yoldaşlarına intizamı ilə nümunəvi bir hərbiçi idi. Elşad Əsənov şəhidlər xiyabanında torpağa tapşırılıb. Ermənistanın təxribatı nəticəsində şəhid olmuş hərbi qulluqçu Səbuhi Tağıyevin nəşi isə Naxçıvana aparılıb. Naxçıvan Beynəlxalq Hava Limanında şəhidin qarşılanma mərasimi keçirilib. O, Şahbuz rayonunun Badamlı qəsəbə qəbristanlığında torpağa tapşırılıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin, vətən sağ olsun. Mən fəxr edirəm ki, mənim uşağım şəhid oldu, vətən uğrunda şəhid oldu. Qeyd edək ki, Səbuhi Tağıyev 1998-ci ildə rayonun Şada kəndində anadan olub, ailəsi hazırda Badamlı qəsəbəsində yaşayır. Nizami Rəsulov, Ramiq Abbasov, Cümşüd Məmmədov, Kənan Qafar, Xəzər Xəbər.